Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu ketonlardır. Ketonlar mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə gəlin ketonlarla ümumi şəkildə tanış olaq və ən azından ketonlardakı karbonil qrupunu aydınlaşdıraq, çünki təkcə ketonlar yox, həm də aldehidlər, həm də karbon turşuları karbonil qrupuna sahib olan birləşmələrə aid edilir. Nedir bu karbonil grubu? Demeli karbonun iki kat rabite ile oksijene bağlanmasından emeği gelen üzvi grup karbonil grubudur. Karbonil grubuna sahip birleşmeler yani karbonilli birleşmeler tehcih ketonlar değil. Bu karbonil grubunu biz bundan önceki mövzuda yani aldeitlerde de gördük ve nezarden geçirdik. Bundan sonra da bizim karbon turşularımız var yine de bu grup orada olacak karbonil grubu. Və karbonil qrupu 2 müxtəlif və ya eyni radikalla birləşəndə, yəni karbohidrogen radikalla ilə birləşəndə alınan birləşmələrimiz olur ketonlar. Ketonların sonluq şəkilçisi 10 olacaq. Bu 10 şəkilçisini də burada yadda saxlayım. Biz bu 10 şəkilçisindən çox istifadə eləyəcəyik. Və e, başdan qeyd eləyim ki, ketonlar bir sinəqad birləşmə deyillər, yəni ilanbaşlı birləşmə deyillər və bu da onların izomerliyində, həmçinin adlandırılmasında müəyyən fərqləri gətirib çıxarır. Bunlar haqqında biz danışacağıq. Burda isə biz asetonu daha dərinə nəzərdən keçiririk. Aseton nədir? Dimetil ketondu. Həm bizə daha çox tanış olan nümayəndəsidir, həm də ki ən sadə nümayəndəsidir. Ona görə də biz onu nəzərdən keçiririk. Baxın, burada biz bəzi molekul quruluşları, rabitə uzunluqları və bucaqlar yerləşdirmişik. Əgər lazım olsa bunlara baxın, çünki orta məktəb kimya kursunda onsuz da ketonlar sıxışdırılıb özə çox sıxışdırılıb. Ona görə düşünmürəm ki, bu məlumatlar sizə hardasa lazım olacaq, amma videonun davamındakı məlumatlar faydalı ola bilər. Eee, davam eləyirik ki, onların adlandırılmasına başlayaq. Adlandırarkən onun şəklini yaddan çıxartmırsınız. Az öncə qeyd etdim ki, ketanlar stink head birləşmə deyillər. Yəni ilan başlı birləşmələr qrupuna aid olunmadıkları üçün Burda zəncirin başı anlayışı yoxdur. Oksigen atomunun zəncirdəki yeri dəyişməz deyil. Onu dəyişə bilərsiniz və onun yerini göstərmək üçün spirtlərdə olduğu kimi zəncir hökmən nömrələnməlidir. Məsələn, burada nömrələmə aparılıb 1 2 3 İkinci karbona düşüb oksijen atomu. Ona göre de bu birleşme adı propanon 2 olub. Bu adı analiz edilen de görürük ki, evvela burada propan sözü bizi karşılayır. Propan sözü onu gösterir ki, molekulda 3 karbon var. 10 şekildisi, spritlerde necə ol şekildisiydi, aldeytlerde al şekildisiydi. Burada da 10 şekildisidir, əlavə olunub keton olduğunu göstermek için. Ve tre koyulub 2 yazılıb. Niye? Çünkü burada 10, 2 o demektir ki, yəni həmin o karbonil grupu ikinci karbondur. Ə, karbonil qrupu. Bəli, ikinci karbondur. Bunu da bu şəkildə başa düşmək lazımdır. Belə bir birləşmə var. İstəsəz özünüz cəhd edə bilərsiniz, amma mən hər halda adlandırıram. Videonu pauzə edib özünüzə yoxlaya bilərsiniz. Burda fikir verin, 1 2 3 4, 4 karbonlu butandır. Butanon. Butanonun Butan içəridə 2-dir, çünki oksigen atomu ikinci karbona birləşib. Butanon 2 və üçüncü karbonda da metil var adı 3 metil butanon 2-dir. Burada yenə deyirəm, bax burdan bura-ədər alkanlardır. Və bura-ədərinin biz burada öyrənmirik. Alkanları da artıq öyrənmişik. 3 metil butana qədər olan hissəsi. Burada bizə maraqlı olan sadəcə bu hissəsidir. Biz bunu öyrənirik. Yəni 12, yəni 10, yəni keton qrupu, karbonil qrupu, keton qrupu demək düzgün deyil. Karbonil qrupu hardadır? Yəni bunu da təyin elədik və salam adı hazırdır. Burda bir birləşmə daha var. 1 2 3 4 5 pentandı, pentanondu. Pentanonun neçə idi? 2 idi və nən radikali var. Metil radikali harda da? 3-dədi. 3-metil pentanon 2 bu şəkildə də bu adlandırıldı. Fikir verisizə getdi. Nömrəti adlar siz də yoxlaya bilərsiniz. Mən yenə də davam eləyirəm. 1 2 3 4 dedik. 2-ci karbona düşdü oksigen atomu. Burda butandı. Butanon oldu artıq. Butanon 2. Radikal da yoxdu deyə demirəm radikali. Bu şekilde bunun da adını verdik. Burada biri daha var. Pentandı, pentanon olur. E, pentanon 3 olur. Radikal da yoktu ve adı sadece olarak pentanon 3'tü. İndi isə gəldik ketonlarda izomerlik məsələsinə. Ketonlarda izomerlik əvvəla qeyd eləyək ki, sinif daxili və siniflər arası ola bilər. Sinif daxili izomerlik özü də quruluşu, izomerlik və vəziyyət izomerliyi ola bilər. Aldehidlərdə isə yadınıza gəlirsə vəziyyət izomerliyi yox idi. Çünki aldehidlər bir sinəkad birleşməyidilər, yəni ilan başlı birleşmələr. Onlarda isə nömrə həmişə aldehid qrupunun karbonuna qoyulduğu üçün aldehid qrupununun yerini dəyişmə imkanı yox idi. Ona görə vəziyyət izomerliyi əmələ gətirmirdi. Bu vaxtda biz aldehidlərdə məlumat verdik. Və yeri gəlmiş bunların siniflər arası izomerlər deyil aldəitlərin özləridir. Eee biz burada nə görürük? Burada bir quruluş izomeri görürük. Baxın burada zəncir düzdür. Zəncir deməyə əslində yan şaxə deyək. Yəni karbonil qrupuna birləşmiş radikallardan biri düzdür. Burda isə həmin radikal artıq şaxəli forma alıb. Yəni izo quruluşa keçib. Yəni bu iki birləşmə bir-birlərinin nəidilər? İzomerlərdir. Burda isə biz nə görürük? Burda isə biz görürük ə, artıq vəziyyət izomeri. Çünki fikir verin, burda buna nümunə var mı? 1 2 3 4 5 1 2 3 4 5. Bəli, budur. Burda təsəvvür eləyin ki, karbon atomu ikinci ə, karbon oksijenle birleşmişti. Burada ise üçüncü karbon birleşip. Yani bile de hayal edebilirsiniz ki bu oksijen ikinci karbondan geçip üçüncü karbona ve bununla da vezet izomeri formalaşıp. Bu onun vezet izomeridir. Simflaris ise kayıt kime gibi getirir ve bu gördüğünüz keton, bu gördüğünüz aldehitle birbirlerinin sinfler arası izomeridir. Əgər təəccüblük gəlirsə, karbonlar və hidrogenlər sayın, molekul kütlələrini tapın, toplayın. Eee, toplayın deyəndə fərqləndirin və onda görəcəksiniz ki, artıq biri böyük, biri kiçik deyil. Yəni bunlar həqiqətən də bir-birlərinin izomerləridir. İzomer nə idi? İzobarabermeros kütlə çəki deməy idi. Yəni molekul kütlələri eyni gəlirsə, izomer olurdular. Bunun haqqında biz danışmışdıq. İndi isə gəlirik ketonların alınmasına. Ketonları almaq üçün ən yaxşı üsul elə spirtlərin istifadə olunmasıdır. Biz demişdik ki, birlik spirtlər oksidləşərkən aldehid verir, amma ikili spirtləri oksidləşərkən verir bizə ketonları. Fikir verin burada radikallar R R1 R2 olaraq göstərilib ki, yəni OH qrupu zəncirin kənarında deyil, ortasındadır. Və bu şəkildə ketonlar əmələ gəlir. Və burada gördük biz nəyi? Yenə də etan belə deyək də propanol, e, niçe propanol 2-dir. Bu da bir e, ikili spirtdir və ikili spirt yenə də oksidləşdi, bizdə nə əmələ gətirdi? Ketonları, bir nümayəndəsini, yəni asetonu əmələ gətirdi. Aseton haqqında biz çox danışacağıq. Onun haqqında videonun sonrakı dəqiqələrində məlumatlarımız var və biz burada nə görürük? Kuçerov reaksiyasına bənzər olaraq, e, bu dəfə biz asitlənin homologlarını görürük, amma asitlərin bütün homologlarını yox. Asetlərin homologlarını ki, orada ikiqat rabitə kənardan görünmür. Kənardan görünmür, biraz düzgün səslənmir. Yəni 3 kat rabitə zəncirin kənarında deyil. 3 kat yox, üz istəyirəm 3 kat rabitə. Çünki burada 3 kat rabitəni bilirsiniz, həm birləşmələrdə, bu 3 kat rabitə zəncirin kənarında deyilsə, o zaman ona su ilə təsir etdiyiniz zaman, civə duzlarının iştirakında hidratlaşma baş verir və bu gördüyünüz birləşmə, yəni keton əmələ gəlir. Bax bu şəkildə belə. Ve biz burada neyi görürük? Burada ise biz yine de başka bir birleşme görürük. Eyni şekilde Kucherov reaksiyasının müxtəlif variantlardır. Tabi ki adı Kucherov reaksiyası değil. Çünkü Kucherov reaksiyanı vermişti vermişdi hidratlaşmasına göre. Onu onun göre de biz sadece elə onun benzerleri deyip geçirik. Ve burada gördüğünüz gibi 3 kat rabiteye suyun yine de birleşmesi baş verir. Ve aseton burada emele gelir. Devam edelim. Ketonların indi alınması ə davam edir və burada ozonoliz var. Ozonolizdə qeyd etməli olduğumuz bir vacib mədam var. Baxın, bu ikiqat rabitəli birləşmələr ozonolizə uğradıqları zaman bizə keton verirlər. Keton verməkləri də onunla əlaqədədir ki, baxın bu ikiqat rabitəni özündə saxlayan karbonlar iki müxtəlif radikalla da birləşib eyni zamanda. Diqqətlə baxsaz görərsiz ki, R1 ilə R2-nin birləşdiyi karbon budur. Fikir verin, bax bu karbon R1-dən R2-nin birləşdiyi karbondur. Buvisi karbonse R3-ən R4-ün birləşdiyi carbondur. Yəni dolayısı ilə burdakı ikikat rabitə qırılır və oksigen atomları ə, həmin o, belə deyək, ikikat rabitələrin boş qalan variantlikləri hesabına birləşir və 2 ədəd müxtəlif keton əmələ gələ bilər bu birləşmədən. Təbii ki, bu müxtəlif və ya eyni olması burdakı radikallardan asıldı. Eyni dəmilə gələ bilər bilirsiz. Yəni R1-nə R2 tutaq ki, R3-nə R4-nə eyni olsa, o zaman ayə məsələ ki, iki eyni keton əmələ gələcək. Bunun haqqında düşünmək lazımdır biraz. Eee davam eləyirik və burada kalsium asetat var. Kalsium asetat qızdırıldığı zaman özündən kalsium karbonat ayıraraq parçalanır. Çox maraqlı bir reaksiyadır. Kalsium asetat haqqında biz karbon turşularında təbii ki öyrənəcəyik. Bu sirkə turşusunun kalsium duzudur. Və burada kalsium karbonat ayrılır və gördüyünüz kimi dimetil keton və ya aseton adlandırdığımız həmin birləşmə əmələ gəlir. Tuyabrastelə gəldik. Kimyav xassələrdə isə biz qeyd edirik ki, ketonlar hidrogenlə reaksiyaya girirlər, daha doğrusu hidrogenləşirlər və bu zaman verirlər bizə ikili spirtləri. Təcibli deyil, çünki elə ikili spirtlərin oksidləşməsindən də biz almışdıq ketonları, yəni burada təcibli bir məqam yoxdu, olmamalıdır. Və baxın, bu yenə də bir başqa nümunədir. Burada asitondur, aseton hidrogenləşir və nəticədə gördüyünüz bu birləşmə əmələ gəlir. Və davam edirik. Burda isə biz yenə də bir aseton görürük. Bu aseton e, birləşdirib özünə hidrogen sianidi, amma necə birləşdirib, nə hara birləşib, bu təəccüblü bir şey yoxdur. Yəni çaşqınlıq yaratmasın heç bir şey. Sadəcə qeydə alın ki, burada oksigen atomu aldehidlərdə olduğu kimi yenə də mənfi yükə özünə çəkir və mənfi yüklənir. Deməli bu hidrogen o aparacaq, fikir verin, OH qrupu əmələ gəldi burada. Molekulun qalan hissəsi də gedəcək düz karbona kirlərin birləşib karbona. Eyni şəkildə biz burada da görürük. Yəni bu reaksiyalar arasında aldehiddəki reaksiyalara bənzərdir. Çünki müəyyən qədər burdakı oksigen də özündə -3 saxlayır və reaksiyalar bənzər şəkildə baş verir. Burada da yenə yəni, hidrogen atomu həmin oksigena gedir, molekulun digər hissəsi birbaşa karbona birləşir və bu gördüyünüz birləşmə əmələ gəlir. Bu isə çox maraqlı bir reaksiyadır. Ketonların oksidləşməsidir və demək olar ki, çox çətin tapacağınız proseslərdən biridir bu ketonların oksidləşməsi. Ketonlar oksidləşdiyi zaman zəncir dağılır. Yəni əməli başda zəncir dağılır və zəncirdən 2 ədəd ə, turşu əmələ gəlir. Baxın burada biri ə, propan turşusu olub, biri isə asitat turşusu olub. Aldehidlərdə isə belə deyil, aldehidlərdə bilirsiniz, yəni oksidləşmə məhsulları onların karbon turşusudur, 1 ədəd karbon turşusu. Burada də əslində karbon turşusu əmələ gəlir, amma zəncirin dağılması baş verdiyi üçün tamamilə fərqli bir proses gedir burada fikir verirsiniz yəni diqqətlə baxsanız nədən ağışdığımı aydınlaşdıra bilərsiniz bu şəkildə. Və ə, davam edirik. Burada butan da bu şəkildə. Burada yəqin ki əmsallar olub. Çünki mən bu reaksiyanı internetdən götürmüşəm. Ə, burada həmsallar olub deyə burada gördüyünüz kimi müəyyən say çatışmazlığı var. 3 4 4 karbon burada var. 3 karbon burada var, 2 karbon burada var. Təbii ki, əmsallar yazılmayıb. Amma reaksiya mahiyyət itibari ilə doğrudur. Yəni, e, siz bilməyiniz siz ki, sadəcə bunu bilmək kifayətdir ki, bu reaksiyanın necə olduğu əhəmiyyətli deyil. Sadəcə bunu bilmək kifayətdir ki, ketonlar da oksidləşirlər və oksidləşmələri aldeidlərə nisbətən daha sərt şəraitdə gedir və reaksiya məhsul olaraq karbon turşuları, əmələ gəlir. Özdə karbon turşularının qarışığı. Yəni mahiyyət düzdür, amma reaksiyada həqiqətən də müəyyən bir problem ola bilər. Bunu başdan sizə deyim. Ə davam edirik fiziki xassələri və tətbiqinə gəlirik. Fiziki xasse və tətbiq dediyimiz zaman işlər biraz qarışır. Əvvəla bu fiziki xassələr internetdən götürdüyümüz məlumatlardır. Burada bizə çoxu lazım deyil. Bircə bizə burada lazımdır baxın bu ikisi. Deməli, qaynama temperaturu 60, 56 dərəcə C istisi. Bir də ki Əyərimə temperaturu -94,6 dərəcə C. Bunları bildiz bəsdir. Yeri gəlmişkən bu hansı maddə üçündür? Aseton üçündür. Əseton təmizliyi 99,5 faizə yaxın olan asetondur. Və çox maraqlanırsınız ki, bu məlumatları necə özümüz anlaya bilərik? Çünki burada maraqlı məlumatlar var. Məsələn, keçən həftə mən flashpoint dedim. Flashpointin nə olduğunu ya da burada maraqlı məsələlər, məsələn, spesifik graviti nədir? əbu specific gravity, yəni onun sıxlığının suyun sıxlığına müqayisə edilər. Yəni görmüşdünüz ki, sudan yüngüldür. 0.79-dur burada. Bu kimi məlumatların nə olduğu haqqında mən düşünürəm ki, bir əlavə video çəkməliyəm, çünki hər bir element haqqında qarşımıza çıxan bu cür dataların tərcüməsini, yəni analizini aparabilməliyik. Sağ olsun, set bitsin, ondan sonra buna aid yəqin ki, bir video gələcək. Burada biz görürük nəyi? Astonun tətbiq sahələrinin qısa şəkildə 12 faizi əlləcirlərin alınmasında müxtəlif kimyəvi sintezlərdə 75% və digər bütün tətbiq sahələrində 13% tutur. Və mən az öncə demişdim ki, aseton bizim həyatımızda, yəni gündəlik həyatımızda çox vacib rol oynayır. Aseton deməli biz dırnaqlardan lakı təmizləyərkən və ya boyaları həll edərkən asetondan istifadə edirik. Yəni həmin o birləşmə məs asetondur, dimetil keton və ya aseton. Burada isə biz asetonun tətbiq sahələrini daha dərinə nəzərdən keçirməliyik ə çox dərindir bilirəm amma qısa şəkildə qeyd eləyək. Baxın 16% digər tətbiq sahələrinə sərf olunur. Burada birləşmələr görürsüz, adlarını oxuya bilərsiniz özünüz. Bu birləşmələr 25%, bunun alınmasında 24%, bu birləşmənin alınmasında və burada bir şey fikr verin ki, burada solvent kimi, yəni həllici kimi istifadə istəxəyi böyük bir miqdar tutur. Fikir verin 9% burdadır, 26% burdadır. İndi siz soruşa bilərsiniz ki, niyə bu saylarla bu saylar uyğun gəlmir? Səbəb təbii ki, fərqli ola bilər. Burada onun haqqında səbəbi qeyd etmək biraz ə, düzgün olmazdı. Ən azından dataların götürülmə vaxtları müxtəlif ola bilər və ya dataları götürərkən aparılan yanaşmalar fərqli ola bilər. Amma ümumiyyətlə asetonun harda tətbiq olunduğu haqqında ümumi fikir ə, formalaşdırmaq üçün yaxşıdır. Beləliklə, artıq videonun vaxtını yetərincə apardığım üçün bunları demirəm. Nə etməli olduğumuzu bilirsiniz və biz burada videomuzu bitiririk. Növbəti video çəkilişlərdə görüşənə qədər deyirəm, hələlik.